Salam əziz izləyicilərimiz, Xəzər rayonu Binə qəsəbəsində gözəl bir evimizin təqdimatındayıq. Evimiz gördüyünüz kimi bağa pilləkən qoyulub, bura bağ üçün nəzərdə tutulub, evimizin kurğum ətrafına fırlanma yeri var, gördüyünüz kimi qranat mərmər vurulub, bu hissəsi balkondur. Giriş əziz izləyicilərimiz beləncidir, girişdə sağda moyka qoyulub. Burada sanitar var, sanuzel qovşağıdır, gördüyünüz kimi aksarlar nə qədər yerindədir. Buradan girişdə belə bir otaqdır, əzizlərimiz. Bu bir kladovka üçün nəzərdə tutulub, gördüyünüz kimi. Bu bir yataq otağı, geniş bir yataq otağı, yer laminatdır. Buradan mətbəx nəzərdə tutulub, gördüyünüz kimi mətbəx. Mətbəxdən birbaşa çölə çıxmaq olur, qapı var. Burada da evimizin ikinci yataq otağıdır. Pəncərələr, panorama əziz izləyicilərimiz. Gördüyünüz kimi hər bir şey qaydasında. Evimiz 3 otaq, mətbəx, sanitar və sanuzel qovşağı, qaladovka. Mətbəxdən də bilən ki, bağ evi kimi nəzərdə tutulub, gördüyünüz kimi belə pramut çıxmaq olur. Evimizin sənədləri torpaq çıxarışdır, əziz izləyicim, paket deyil, kupçalıdır, amma torpağın kupçası var, evin paket kupçası yoxdur. Kim istəsə paket kupça çıxarda bilər. Evimizin start qiyməti 68 min manata deyilir. Real alıcıya gözəl bir endirim olacaq. Bir də nəzərinizə çatdıraq ki, əziz izləyicilərimiz, şəxsi tikili evdir. Vaqif küçəsindədir, əziz izləyicilərimiz. Kim istəsə bu evinə bağlı səfərdəki nömrə ilə əlaqə saxlaya bilər.